Respublikası Medeniyet ve Turizm Nazirliği, Bakı Şehir Medeniyet ve Turizm İdaresi, Zora Karayım adına Azerbaycan Dövlət Samir Orkestri, Veli Rəhbər və Baş Dirijor Respublikası Xalq Artisti Teymur Gülçayevın orkestrinin əsərliyi altında Zora Karayım adına 8 nömrəli 11 illik musiqi məktəbinin konserti. Fogler, konsert, C-dur, 1-ci hissə. İfa edir 2-ci sinif şagirdi Leyla Mehləliyeva. Müəllim Dilşad Kərimova. Mənim adım Leyla Mehləliyevadır. Mən 1-ci dəfə kimi səhnələrdə iştirak edirəm və mən bu konsertdə çıxış etdiyimə görə çox sevinirəm. Güman edirəm ki, mən bu konsertdə yaxşı ifa edəcəyəm.